Banklar müştərilərə filiallara gəlmədən sadəcə elektron imza ilə kredit rəsmiləşdirmə imkanı yaradırlar. Prosesin asan icra olunmasının həm banklar, həm də müştərilər üçün xeyli üstünlükləri var. Banklar üçün hansı üstünlüklər var? Banklar üçün üstünlükləri ondan ibarətdir ki, xərcləri azalır. Yəni, müştəriyə bankda xidmətlə əlaqədar ortaya çıxan xərclər azalır və sürətli şəkildə müştəriyə xidmət imkanları yaranır. Müştəri kütləsini genişləndirirlər, yəni daha çox insana çıxış olur, öz məhsullarını və onun təbliğatını daha çox insan arasında yaya bilirlər və daha çox insanı öz xidmətlərinə cəlb edə bilirlər. Lakin kreditlərin onlayn şəkildə rəsmiləşdirilməsi zamanı da müəyyən problemlər yaranır. Bu da ilk növbədə müştəri üçün ciddi maliyyə itkisinə səbəb ola bilər. Saxta linklərə öz məlumatlarını, saxta hətta zənglərə öz məlumatlarını verməsinlər. Rəsmi platformalara əsaslanaraq onlayn qaydada müraciət etmək lazımdır. Rəsmi bankın şərtləri ilə tanış olduqdan sonra kredit götürmək və eyni zamanda əgər kredit karta köçürülürsə, kartın nömrəsi diqqətlə yazılmalı, diqqətlə verilməlidir ki, bu kartdan müxtəlif yollar, müxtəlif vasitələrlə oğurluq olmasın. Qanunvericiliyə əsasən elektron imza şəxsin öz imzası ilə eyni hüquqi qüvvəyə malikdir. Yəni, borc götürən müqaviləni təsdiqləyibsə, o müqaviləyə görə tam hüquqi məsuliyyət daşıyır. Bəs elektron imza nə qədər etibarlıdır? Onlayn qaydada imzalanmasından və ya fiziki olaraq imzalanmasından asılı olmayaraq vətəndaş tərəfindən təsdiq olunan istənilən kredit müqaviləsi üzrə öhdəlikləri həmin şəxslərin özləri daşıyırlar. Kreditin ödənilməsində, gecikməsində hər hansı bir problemlər olarsa və ya gecikmələr olarsa, bununla bağlı kreditor təşkilat mütləq şəkildə məhkəməyə müraciət edir və borcludan həmin pulun ödənilməsini geri tələb edir. Və borclu da həmin qaydalara uyğun olaraq onlayn kreditlər üzrə məsuliyyətini daşıyırlar. Elektron imzasından sui-istifadə halları da baş verir. Bu zaman şəxs polisə müraciət edərək kibercinayətkarlıq üzrə araşdırma tələb edə bilər. Lakin araşdırma başa çatana qədər borc öhdəliyi hüquqi olaraq imza sahibinin adında görünür. Bu səbəbdən müəyyən qaydalara xüsusi əməl olunmalıdır. Elektron imzanı təhlükəsiz saxlamaq, parol və kodları heç kimə verməmək bizi yarana biləcək təhlükələrdən qoruyur. Asəf Zeynallı, Elxan Axundov, Gülnar İlqar qızı, Telesəhər.